Vergilərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza şousuyla bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza şousunda. Ənənə boğçamızı qusarda açdıq. Xoş gəlmişsiniz deyində bizə bir dənə ləzgicə. Xoş gəldik. Leyla adətdəndir deyib qapı kəsdi. Pul çək, həmən. Bəs nəmər ala bildimi? Mən kəsmişəm, sən niyə alırsan? Qusar əhli söz aldı, Leylamızı tora saldı. Qoxdum, evin tikilsin. Zarafat eləməyin, ciddi-ciddi deyin, açar abasını gəlir. Ləzgi adətləri aparıcımızı dilə gətirdi. Əziyyəti ana çəkir, pul dayıya çatır. Xeyir olsun. Ata ocağını, ana qucağını tərk eləyən gəlin göz yaşlarını saxlaya bilmədi. Hoş gördük. Uzun illərdən sonra yenə yolumuz Qusara düşdü. Sizin oğlunuzun xeyir işinə. Çox sağ olun, çox sağ olun. Bu hansı kənddir bəs Qusarın? Bu Qusarın Atlıxan kəndidir. Ataxan? Atlıxan. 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 Atsız yox, Atlıxan. Atlıxan ha, o budur. Köhnə kənddir onda. Çox qədim deyib, qədim kənd yuxarıda bizə dağdadır, Zindamuruq. Oranın palasası deyil, bir 50 ili var, yaşı var 50. Yəni sonradan yaranıb. Ha, sonra köçüb. Ha, onların yəni ki, ardıcılları yaxınlaşır. Kənd Ləzgilərin kəndidir. Ləzgilər kəndidir, ha. Yox, Azərbaycanlılar da var, niyə? Yəni qarışıqdır. Amma siz Ləzgisiniz. Biz ha, Ləzgiyik. Ləzgiyik. Xoş gəlmisiniz deyin də bizə bir dənə Ləzgicə. Ləzgicə. Xoş gəlmisiniz. Ha, Ləzgicə. Şey, xoş gəldik. Həmişə şunu duraq, xoş gəldik, xoş gəldi. Nə iş görürsüz indi burada? Biz yeyib içirik də, nəyini, toyda nəyini elələr? Dünəndən dayanmadan yeyib içirsiniz. Dünəndən başlamışıq, bir həftədir də bizdə, bizdə şəhərdə kimi 2 saat olmur ki. Bir həftə bizdə şeyində, köhnə dədə bu qadətində. Eviniz hansıdır? Evimiz deyib buradır, gəl. Keçə bilərik? Keçə 100%, gəl. Musiqiçilər burada olacaq. Yox, toyxanadır. Toyxanada orada yiyib bura gələcək. Ha, oynamaq gələcək. Ha, oynayanlar. Ha, ancaq qırağında. Bəbəkə bir otelə də keçmək istəyir. Yox, hamı sağlıq keçmək yoxdur, mümkün deyil burada. Toy oldu, hamı ancaq toya gəldi. Yolu bağlamaq yoxdur burada. Nə maraqlı. Nə maraqlı. Bax, kəlağayı. Mənim kəlağayımdan. Deməli bunu asırlar ki, mənası odur ki, toydur bu gün burada. Evin sahibəsi. Gəl. Hoş gördük. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Sən bilirsən. Həmişə belə toylarda, həmişə belə şadlıqlarda. Mən mənasın deyin, sonra başlayaq söhbətə. Bax, ora kəlağayısınızsınız. Hə. Nədir o? O, toy simvolu. Bizdə Ləzgilərdə olur, toy simvoludur. O rəng olmalıdır, yoxsa fərqi? Yox, yox, fərqi yoxdur. Biz indi Kobra rayonları qırmızı görmüşük. Ağ da vururuq, elə bu rəngdə də vururuq. Qırmızı da olur. Neynirsiniz, nə iş görürsünüz? Qaça-qaçdayıq. Toydu da. Toyda ilk toydu ki, belə həyəcanlısınız. Hə, həyəcanlıyam çox. İlk toydu? Yox, yox, qızımı köçürtmüşəm, bu oğlumun toydu, bir oğlum, bir qızım var. Hə, ona görə bu qədər həyəcanlısınız. Həyəcanlıyam, hə. Kömək eləyənlər var, yoxsa bütün işlər sizə? Hamışma çöyləyəm, mübarək. Sağ ol.
Sen de hoş geldin. Sağ olun. Çok sağ olun. Geldim böyle. Hoş geldin sen. Çok sağ olun. Sizi çok daha güzel yerde. Yeni ki geldi gördük sizi. Üst üste gördük sizi. Çok sağ olun. Hemşire toylarda olasın. Toyun mübarek olsun. Urfa'nın ne yapmış diyor şu anda? Vika'nın Victoria. Victoria. Urfan ve Victoria. Victoria bizde Azerbaycanlıdır. Yok yok, Urfan. Lezgidir. Ha ha, Lezgidir, Lezgidir. Hoşbaxt olsunlar. Orada yaşıyor o da. Yukarı dağ kendinde, Şah Dağ kompleksi var. Gidin yaksın, de görürsünüz. Harada görüp kızı? Halası kızıdır. Üç yüzde geldi görürsünüz. Sizin bacınız kızıdır. Onda ləzgilərdə də adət var da, xala qızı, dayı qızı, əmi qızı. Əmi qızı var, bizdə adət var. Başqalarına qız vermirsiniz, qız almışsınız. Mən heç nə deməmişəm valla, özləri istəyiblər, almışıq, Allah xoşbəxt eləsinlər. Oğullu qızlı eləsinlər. Bacınızın günü o gün olsun ki, bütün subaylar üçün bu günlərdən olsun. Amin. Bacınız yaxşı ceyiz göndərir. Hani? Var. Baxarsa bacımdır deyə, yoxsa bacımdır deyə. Ardı da var, ardı da var. Bacınız yaxşı ceyiz göndərib. Doğrudan. Hə, göndərib. Yaxşı gününüz olsun. Əsas odur, siz razı olasınız. Bunları almışsınız, yoxsa bəy düzəldir? Yox, yox, o düzəltmədi. Kim düzəldir? Şagirdim var, mən özüm müəlliməyəm. Aha, ona nə məlbəsi? Kimya, biologiya. Aha. Elə o gün, o mənə hədiyə eləmişdi 8 martda. İki dənəsini. Özü düzəldi bunu. Özü düzəldi. Biraz laktan zaten vurmamışam, ona görə biraz şey parlıqlı deyil. Bu kənddə dərs deyirsiniz də? Bu kənddə dərs deyirəm, bəli. Bəs yoldaşınız nə işləyir? Yoldaşım injinerdir. O da bu kənddə işləyir? Yox, yox, o ayrı-ayrı yerlərdə işləyir. Moskvada, Rusiyada olub, indi işə şeyləmir də, hansı işlərdə? İndi qazandıqlarını xeyir. Ay, sağ ol. Yox, ara işlərini eləyir. Bəs oğlunuz nə iş görür? Oğlum da instruktoru, hələ sivilər zad verir, hələ işləmir. Haram bitirib ki? Odlar yurdu. Hansı fabrikə? Biznesin idarə olunması, edilməsi. Təzə qutarıb onu? Təzə qutarıb, əsgərliyə gedib qayıdıb. İndi iş axtarır. İş axtarır bəli. İnşallah tapar. Bəs gəlin? Gəlin yox, oxumayıb. Hə, ümumiyyətlə oxutmayıblar. Oxutmayıblar, yox. Deməli, bu otaqdır, ceyiz. Bu otaq, şey, span. Divan idi. Şey, nədir bura? Qonaq otağı, hə. Qonaq otağına ləzgilər nə deyir? Elə qonaq otağı deyirik. Otaq otaqdır, ləzgicə də otaqdır. Hə, ləzgicə. Qonaq da qonaq, ləzgicə. Qonaq da, hə. Biz elə deyirik, bilmirəm. Başqa ləhcəli ləzgilər var, onlar başqa cür deyirlər, bilmirəm. Biz də elə qonaq otağı deyirik. Bu da qızımdır. Bax, o. Hoş gəlmisiniz. Sağ olun, çox sağ olun. Sağ ol, çox sağ ol. Sən hara gəlin köçdün? Mən qızın qışlağa. Qonşu kəndə. Qonşu kəndə, hə. O da dayıoğlu idi? Yox, yox, qohumumuz deyil, yadda. Hə, yaxşı günü yada vermişsiniz. Cəmaat qızını qohuma verir, oğlana yad qız alır. Doğrudan, mən əksinə oldum. Siz əksinə ediblər. Razısan? Hə. Kənd işləri görürsən, yoxsa? Hə, görürəm. Nə görürsən? Təndir? Yox, yox, çörək bişirə bilmirəm. Ev işləri, ev işləri. Yox, çiçəyə baxmam. Yox, yox. Heç nə bacarmıram. Ancaq evin içindən bayır işləri. Bəs kim görür bayır işlərini? Qaynanam eləyir. Bu səbəb qaynana görməyəndə kim eləyəcək? Mən çıxacam da şəhərə. Şəhər camaatı, hər altı bazar, nə bilim, tətillərdə gəlir ki, dağ havası uçsun. Bulaq suyu, dağ havası. İstirahət eləmək yaxşıdır. Hayf deyil bura gəlirsən, inək sağırsan, o südü içirsən, şorunu, pendirini, yağını yiyirsən. Başqa hansı otaq var? O bir otaq. Bunlar gəlin indi. Hə, bunlar gəlin. Bunlar. Bunlar da sizindir. Bizimkilərdir, hə. Bunlar gəlinkilərdir. Var, yenə də çoxdur, orada yığmışam. Ləzgilərin sandığı olur. Olur. Hanı bən? Yox, hələ gələcək də. Buradan boş gedəcək. Sandı. İçinə bir kilo konfetlə orada doldurub gətirəcək. Yorulmayasız. Necəsiz nənə? Yaxşıyam canım. Həmişə toylarda olsun. Çox sağ olun. Geçinə gəlin də bəxtli olsun. Ana nənə siz yoxsa ata nənə? Ana nənə, ata nənə. Ana nənəsidir. Ana mamasıdır. Ləzgilər anaya nə deyirlər, ana? Bade, bade. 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 Anaya, anaya bade deyirsiniz. Ataya nə deyirsiniz? Ata, ata nə deyirsiniz? Buba. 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 Adınız nədir, nənə? Adı Şahni. Şahni. Şahni? Nə maraqlı addır.
Ne geçe yattı? Neçə yaşınız var nənə? Mənim 80 yaşım var. Maşallah, maşallah. Yaxşı baxırlar sizə. Hə, yaxşı baxıram. Razısınız? Kızlar hamısı mənim. Hansı kızlar? Dev olan mənim kızlardır. Çubuqla arada onları yenə qaldırıb vurursunuz çubuqla. Arada çubuqla yenə qaldırıb vurursunuz. Kifayət də qızdır. Hə. Hə, 4 kızım var. 4 kız. 4 kız. 3 oğlan. 7 kuşa. Hə. Maşallah. Allah can sağlığı versin. Bu büyük kızımızdır. Büyük kız hələ odur. Nə bişirir büyük kız? Büyük kız nə bişirir? Büyük kız dolma içi. O üçün yoxsa ayrıca? Toy üçün, toy üçün. O bu bəs eləyəcək, toynatacağım. Yox, çox da orada var. Nə dolmasıdır? 3 bacı. Bu qazanda nədir bə? Dolma, kələm dolması. Deməli kələm dolması, 3 bacı, sonra nə? Vallahi bu yarpaq da var. Hər şey var. Yarpaq dolması da var. Sağ olsun. Mən bir dəfə qusarda olmuşam, ləzgi toyu çəkmişəm. Boğlama var, hər şey var. Bozbaş var, boğlama var, orada onlar da çəkər. Sandıq gəlinimizin sandığıdır. Bunu aparacaqlar özləri ilə. Doldurub gətirəcəklər. Bu sandıq da qaynananın sandığıdır. Bunların adətini bilmirsiniz da siz necədir? Sandığı indi oradan qız evi doldurub gətirir. Mənim tələbə yoldaşımdır, bəyin anası. Biz 30 ildən artıqdır ki, biz bir-birimizlə dostluq münasibətimiz var. Həmişə get-gəldə oluruq. Bunların adətini mən də öyrənmişəm. İndi bu sandığa hər cürə yer yeməli, toyuqlar, nə bilim, şirniyyat, hər şey bunu yığırlar, doldururlar. Gətirirlər və toyun səhərsi bu sandıq açılır. Toyun səhərsi sandıq açılır. Burada qohumlar, nə bilim, qonşular yeyirlər, içirlər. Bir də ayrıdan səhərsi gündə bir də toy olur. Qızı gətirəndən sonra. Bu sandıq onun üçündür. Onda bu sandıq qaynananın özünün sandığıdır. Qaynananın özünün sandığıdır. Mən sizin adətlərinizi danışdım. Yaxşı eləyin, bacım bu. Paltar qoymursunuz. Siz ancaq yiyib içməyə qoyursunuz. Hə, bura yemək içməkdir. Bir kilo şirinlik atırıq, oradan da doldurub, nə bilim, çolpadan, zaddan, konfet şirinlik. Hazırlayıblar da olur. Hə, hazırlayıblar, hə. Əla. Biz də ona pul veririk, orada görərsiniz. Hə də onları bizə bir-bir göstərərsiniz ki, biz onları çəkək. Pul verirlər, sandığı götürürlər. Da havayı olmadı ki, mən dedim yəqin bir kilo konfetlə. Yox, yox, pul veririk. Nə qədər nəzərdə tutmuşsunuz? 100 manat. Xahiş edirəm, elə dildə danışın, mən də başa düşüm. Elə dili biz bilirik, xoş gördük. Xoş gördük. Yorulmayasınız. Əlinizə, qolunuza qüvvət. Kələm dolmasını elə indi bükürlər. Bu nə vaxt bişəcək bəs? Qoymuşuq. Bu nədir, malatı? Nə edəcəksiniz buna? Boğlama. Boğlama. Hə, boğlama. İtkəf qatırıq. Bu da boğlama. Hə, hə. Güzdür, edə. Açma, açma. Açma, açma nə deməkdir? Yox, açma, açma. O qazanın ağzını aç. Bir dəqiqə demək, söz soruşuram. Açma, xaymır, xaymır. Xaymır, xaymır. Bəs aç, aç nədir? Aç, axay, axay. Axay, axay. Axay? Axay. Ən çətin işi sənə veriblər. Здравствуйте, добро пожаловать на нашу гусарскую землю. Спасибо, что вы приехали. Посмотрите, как мы живем. Çox sağ olun. Mən danışanda başa düşürsüz? Да, я из России. Bura gəlin köçmüsüz. 35 лет. Gəlin köçmüsüz bura. Сейчас я пришла к своей этой второй невестке работать, поэтому лук чищу. Без лука никакое блюдо не бывает. Самая вкусная еда. Сөзсіз, сөзсіз, соғансыз емей тәсәвір елемей олмұр. Дады соған берір оны. Ама ене де ләзгіде соған не демейді? Чичек. Чичек? Чичек, чичек, чичек. Чичек. Ашымы сүзілді. Birinci aşı verəcəksiniz? Yox, yox. Birinci buzbaş veririk. Sonra qalan xörəklər axırda aş veririk. Amma ən birinci aşı bişirdiniz siz? Yox, ən birinci aş bişirməmişik. Ən birinci boğlama bişirmişik. Buzbaş bişirin. Hələ çox bişirdi. Onlar 1-2 qazandı, biz bişirmişik. İndi dalısı gələcək.
Qohumlarsız sizdən? Hə, qohumlarsız. Kənd hamısı qohumdur. Hamısı qohumdur. Mən qollarımı çirmələmişsiniz, pulsuz, parasız gəlib burada iş görürsünüz. Hə, bizdə hələ adı. Pulsuz, parasız, hamısı qohumdur. Yox, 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 pul zəd yoxdur burada. Ancaq həm sən mənə, mən sənə belə kömək edirik. Kömək eləyirik bir-birinizə. Sağ olun, valla, sağ olun. Qəşən-qəşən yeməklər pişirin ki, qonaqlar toya gələndə deməsinlər ki, Tamirlan kişinin evində yeməklər xoşumuza gəlmədi, azıydı. Onsuz da toylara gedənlər nə deyir? Yaxşı da pişirsən, yaxşı pişirməsən də narazıdırlar. Deyirlər ki, filan kəsin toyunda yemək yox idi yemək. Hansı ki, solun masanın üstü doldu yeməyinə. Hamısı, baxırsan o televizyon, sənə baxıram yeməklər burada da, bax da, iyi, bax da, çıxardım. Baxacam, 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 hamısı belə qəşən otursun. Kebablarımız oradadır. Kebablar ağacın altında çəkilir. Gedək onlarda çəkilir. İçilən çay doğum olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə üçün. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qatılsan, çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsinizsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsinizsə, məhz Dolce Shine-la istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Ənənə boxçasının növbəti sponsoru Sun gigiyenik kağız markasıdır. 20 ildən artıqdır ki, sərfəli salfetləri, qutu, kağız və cib dəsmalları sağlamlığımızı qoruyur. Sun salfetləri hər cür çeşiddə, naxışlı, bəyaz, rəngli olaraq balaca, böyük qablaşdırmada təklif olunur. Kağız dəsmalların istifadəsi mətbəxtdə nəm bez əskilərin yaydığı, xoş olmayan qoxudan, evlərdə mikroblardan qorumanı təmin edir. Thank you.
tək iki insanındı. Məsəl var ki, bir qız bir oğlanın. Bugün bir ürək iki insanındı. Məsəl də var bir qız bir oğlanındı. Çox düşünüb etdi götür qoy. Təzə bəy özünə etdi gözəl toy. Çox düşünüb etdi götür qoy. Təzə bəy özünə elədi gözəl toy. İnşallah bir oğlun olsun adını özün qoy. Necəsən bəy? Sağ olun, siz necəsiniz? Xoş görsən, desə əhd eləmişsən ki, mən nənəmin evindən çıxıb gedib gəlinin dalınca gələcəm. Burada Zindan Muruq kəndidir. Gəlinimiz bu kənddə yaşayır və ucqar kəndlərdən biridir. Demək olar ki, dağların arası ilə gəlib başına çıxmışıq. Çox gəlib gedmişsən bu kəndə? Bəli, nənəmin kəndidir. Nənəyə görə gəlmişsən, yoxsa Viktoriyaya görə? Daha çox, hansı? Viktoriyaya görə. Neçə vaxtı gəlib getdin bu kəndə? Çox. 5 il, 3 il, 2 il? 2-3 il olar. Çox sevirsən onu. Neçə yaşın var? 27 olur. Özün nə iş görürsən? Şirkətdə işləyirəm, ofis menecer. Hə, bayaq mama dedi işləmir, ona görə çaşdım. İşləyəm deyəndə, yəni 2 aydır aracın məzuniyyətdə çıxmışam. Aha, toya görə. Hə, xeyirli olsun. Biz yubanmadan gedək, gəlin də gözləyir, toy da başlayacaq birazdan. Məndə yaxşı vaxt ola, bugün axşam vaxt ola, çiçək taxıb yaxana, əllərim xoş vaxt ola, qurbanım gözü qarşına, deyiləm özü başına, mən çox danışıram ki, gəlim sənin xoşuna. İçəri, qoxdum evin tikilsin. Zadiyyatı yoxdur. Sən oğlan evinin qabağını kəsin. Xoş gördük qızlar. Nə gəzəl qızlar var burada. Necəsən? Yaxşı. Adın nədir? Viktoriya. Ləzgicəsən. Ləzgicə də Viktoriyadır. Vika. Vika? Qısaldılmış. Bizim bəyimiz bəz? Qısaldılmış formanı. Orfan. Rufa? Orfan. Orfan. Hə, neçə yaşın var gəlin? 19. 19. Heç bir iş görmürsən? Görürüm. Nə? Qabıyırsan, ev yıxılırsan. Ucqar kənddir. Burada bax gördüm. Heyvan saxlayırlar, toyuq cücə saxlayırlar, ördək saxlayırlar, iynəyi saxlayırlar, sağırlar da gördüm. Hamısını bacarsan. Siz anasısınız? Yox. Nəyisiz bəs? Bibisi. Bibisi. Bu kənd Zindan Muruq nə iş görür? Heyvanat. Nə yiyir, nə içir? Heyvandarlıqla belə. Sonra? Hansı meyvələr burada məşhurdur? Bu kənddə hansı meyvələr məşhurdur? Meyvə, alması var, armudu var. Gözəl havası var. Gözəl havası var, yaşılır var. Gör nə gözəl qızlar var, dən bax. Hamısı da subaydı, hə? Hamısı subaydı, hamısı da bu kənddən. Hamısı da bu kənddən də, hə? Bəyimiz səni çox istəyir. Deyir, ona görə hər gün bu yolu gəlib gedirdi. Gələndə heç olmasa xala qızısan da, onun qabağına çay qoymuşsan. Özü bəyəndirmək üçün yemək pişirmişsən. Duzlu eləmişsən yeməyi, istiot töymüşsən onun çayına çoxlu. Eləməmişsən onları. Nə məsələ? Örgət bilim, bir-iki dənə söz deməm. Mən bilirəm ki. Sən də bilmirsən, niyə? Bilirəm, hamı ləzgi deyirəm. Haradan gəlmişsən bəs? Xaçmaz. Hə, Xaçmazdan gəlmişsən, qızın qovmuşsan. Dayısı. Sən də? Bu bilir. Mən bilirəm. Qapını kəsirəm. Ləzgicə nə deməkdir? Rıkar qunu. Rıkar rıhnu? Qunu. Qunuf? Rıkar qunuf. Pul verməkdir. Pulça. Pulça? Pulça. Rukaq qunuq, pulça.
Poça. Ne kadar? Hemen. 50. Baş üstte. 50 nere? Ben seni bunun neçine kadar böleceğim? Bir dakika gözleyin. Ben kesmeyeceğim, sen niye alırsan? Hayır şeyden bunu bölün. İki neferin arasında. Bana kıvray, bak bu kıvray. Baktı Koray. Ya Allah'mış bak durak. Bu da ben gelinim de. Nişanlıdır. Nişanlı. Nişanlı onu da çıkarırım buradan. İnşallah. O da bu kentten. O da bu kentte o iki emisi oğludur. Konuşu kentlerde, yakın kentlerde geçen kızlar yoktu. Biz için bu lan geçen oldu da. Böyle durun. Canım böyle benim. Böyle güzel kızlar var. Ha gördün? Bizim operatörümüz de subaydı. Kızlar subaydı, ha subaydı. Sen evlendireceğin yakında. Siz anamızsınız he? Ne tersiniz? Sandığı ne ineriz? Gide dolduralım sandığı. Haradadır sandığı? Aşağıda. Aşağıda dolduracaksınız. Gelin. Bayaq başqa sandıq anamız göstərdi. İndi başqa sandıq verdi. Bayaqki sandıq daha böyük idi. Oradan gəlib iki cür sandıq var. Biri laf böyük idi, biri balacasını göndərib ki, bacım da çox əziyyət çəkməsin. Bunu sizə qoyur yəqin şirinliyi. Hə, bu şirinliyi üçün qoyublar. İndi siz bunları bir-bir yerləşdirin, görək nə qoyacaqsınız içinə. O nədir? Bu halva. Bu halvadır. Qoğal halva. O nədir bəs? Ətdir. Yumurtalar pişib? Hazır pişirib qoyursunuz. Çolpalarımız, pişmiş çolpalarımız. Daya oturur. O pul daya çatacak. Əziyyəti ana çəkir, pul daya çatır. Xeyir olsun. Dayı da verər bacıya. Dayı da bəli. Razılaşırıq da axır bir təhər. Ama eşit de, eşit anası, eşit. İndi bəyimizin atası gəlsin. Maşallah doldurdular sandığı. İndi bəy deyir ki, mənim hörmətim eləsin, durum verim sandığı. Hürmet neydi? Pul, aramızda pul cebeti olan, hele şey var. Adetimiz var, ənənəviz var. Ləzgilərin adətidir. Mən pul vereyim indi. Üstünə qiymət qoyublar, 100 manat. Olsa da, hər iki tərəf bizim özümüzdeki olsa da, bu bizim adətimizdir, ənənəmizdir. Bunu mən pul vereyim buna. Bu mütləq olmalıdır. Ne vereyim, pul vereyim yoksa ne istersiniz verə bilərsiniz. Oo, çok verim az. Ne kadar çok versəz o kadar. Valla çok az bilmirəm mən. Allah mübarek etsin. Bəs eləyir, Allah mübarek etsin. Götürə bilərsiniz sandığı, yoxsa fikirlərini dəyişərlər. Dəyişməyiz. Bu duxunu oğlan evi verir. Adətdir ki, oğlan evi duxu verir, ətir verir və qız evi ətirlənir. Niyə? Adətdir də bizdə, ata babadan adətdir ki, ata baba vaxtı nə, gülab idi. Ətirlənsin, yaxşı, iyi versin, belə də, belə. Hə. Allah xeyir versin. Sağ ol, sağ ol, sağ ol. Həmişə siz gələsiniz. Qızı ağlatdınız, getdiniz. Sevin ola çıxır, çoy. Sağ ol. Nə dedi ki, onu ağlatdı? Səbir olun. Səbir olun. Nə dedi ona? Ləzgicə nəsə dedi, o da ağladı. Heç, ağıllı ol. Getdiyin yerdə. Bir də oradan bura gəlmədi, yəni orada ailəvi sözləri. Bəli, bəli, bəli. Allah xoş, Allah xoşbaq eləsin. Bu nənəmiz də gəlsin. Adətdir ki, qız evdən çıxmadan öncə qız evi yaxınları xeyir dua verirlər. Xoşbəxt xoy, vaxtlı xoy, fizvaçqıdır. Qadimi xoy. Qadimi xoy, əbədi olsun. Əbədi olsun.
Qədimi qoyun. Tamam. Sağ ol, nənə, can. Mən şeyh sözüm. Məzgilərdə süt pulu var. Yox, biz vermişik. Yol pulu, süt pulu vermişsiniz. Yol pulu da verirlər, süt pulunu vermişik. Siz verdiniz. Ha, siz nə qədərdir? Nə qədər? 4000 manat, 5000 manat, indirici 6000 manat. Nə qədər verdiniz? 4000, 5000? Ha, biz o 4000 verik. 4000 verdi, onu da meybil aldılar, göndərlər onların meybilə. Ha, canım. Ləzgilərdə lampa ətrafında fırlanma yoxdur, amma lampa gəlinlə bərabər güzgü ilə gedir oğlan evinə. Ha, bu nə maraqlıdır. Belə verir. Yağ çörək, yağ çörək üstünə şəkər atırsın. Şəkərli, şirin olsun deyə, belə bərəkətli olsun deyə bunu paylayır. Mən elə bilim çörəyin özü şirindir. Yox, yox, yox. Allah xoşbəxt olacaq, bala. Allah da qəbir cirgə tuturay. İrit qada ni soruş qıray, ji adət eləyim ya, ata babadan iqaf muz açını həmişə. A, yox, qoy ki, o, vaz bala yarxana, navi bala yarxana, nə qirəqə tutaqlar quracaq. Bismillah, rəhmət. Yarısı oğlan evidi, yax. Tamaşa üçün, tamaşa, təşəkkür. Bu tərəf sizin, bu tərəf də bizim. Allah xoşbəxt eləsin. Bütün subaylar üçün olsun ya Allah. Gəlinimizin bacısı var. Hansıdır? Budur, gəlinimizin bacısı. Ay Allah, nə olacaq? Allah saxlasın. Qardaşı da var. Qardaşı da var. İki bacıdır var elə. Mən götür ye. Mən yeyim. Hani? Nə olacaq onda? Allah xoşbəxtləyəcək sizi. Mən də. İnşallah. Bütün subaylar yesin. Allah yarsın. Subaylar yesin. Kopar. Ha. Adətdəndir ki, gəlini otaqdan böyük əmisi çıxardır. Qapıya qədər, qapıda isə bəy özü qarşılıb gəlini öz evinə aparacaq. Çox, hə, çox, çox. Özünüz də bu kəndə gəlini gəlmişdiniz. Hə, hə. Oğlunuz da bu kəndə gəlin görür. Ay, haradan öyrəcəz onu, haradan öyrəcəz? Mən o, deyirsən, zəsusun dedilər, hə? Siz də toy elədiniz. Hə? Toy elədiniz, belə toy. Hə, hə, belə, bundan da yaxşı olar. Bundan da yaxşı. Hə, şeydə köhnə, at arabasından belə. O, yaxşı. Kəndə at arabası ilə gəlir. Zarafat da bizim. Zarafat eləməyin, xaşım, ciddi-ciddi deyin, at arabası ilə gəlir. Atalarımız, ya atalarımız olub, atababalarımız. Bəs siz nə ilə gəldiniz? Biz hələ köhnə maşınlar, sovet maşınlarına. Min ağrıyır canı. İçilən çay doğma olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. Min bir dərdin dərmanı, çay, çay, çay. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz,
içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qapılsan çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-lə istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Ənənə boğçasının növbəti sponsoru Sun Gigiyenik Kağız markasıdır. 20 ildən artıqdır ki, sərfəli salfetləri, qutu, kağız və cib dəsmalları sağlamlığımızı qoruyur. Sun salfetləri hər cür çeşiddə, naxışlı, bəyaz, rəngli olaraq balaca, böyük qablaşdırmada təklif olunur. Kağız dəsmalların istifadəsi mətbəxtə nəm bez əskilərin yaydığı, xoş olmayan qoxudan, evlərdə mikroblardan qorumanı təmin edir. Çıxanda ilk qapı kəsmə, qabağını kəsmə adəti var. Deməli, duz çörək, pendir, salat kimi nəyi varsa. Bir də şirniyyat da var, qənd də var. Var, var. O da xoş adətdir bizdə. Bərəkətli olsun. Bəli, sağ olun. Şirin olsun. İndi sizdən nəmər istəyirəm. Mənim üçün. Valla mən dağıldım, valla mən tökdüm. Mən bir dəfə verim sizə, ata bir dəfə. Çox da mübarəkdir. Sağ ol, sağ ol. Zarafatdır, zarafat. Amin, yallah. Amin, yallah. Mən bir mat pul verən yoxdur, həli məndən. Bəy atası, bilirdin ki, toy eləyirsən də. Az çox yoxdur, mübarək, rək. Allah xoşbəxt olsun, xoşbəxt olsun. Evimizə gəlin, gəlin, sığallayıb telin, gəlin. Evimizə gəlin, gəlin, sığallayıb telin, gəlin. Görüşünə elin, gəlin. Görüşünə elin, gəlin, hey. Şadlandıran.
evlərdə də adət var ki, gəlin evə gələndə boşqab sındırır və 3 dəfə əlini una batırıb qapıya vurur. Gəlin bütün qapıları unlamalıdır. Vurmalıdır. Görmüşük ki, gəlin deyir, oturmuram, qaynana mən razı salsın, qaynana onu razı salansa oturur. Biz belə görmüşük, ləzgilərdə yoxdur bu. Dəqiq olsun da biri var, bir biri yoxdur. Səhərisi günü, bizdə hədiyələri səhərisi günü. Səhəri günün adəti başqa. O gəlin üzə çıxması başqa, hədiyələr başqa. Kifayət olun, siz özünüz gəlin gələn. Mən, hə. Həmin günü verdilər sizə nə? Verdilər. Və niyə vermirsiniz? Toydur, toydur bugün, eğlensin konaklar. Ama bugün arzu desin, dile gelsin arzular. Toydur, toydur, toydur bugün, sevinsin konaklar. Ama deyip gülsün bugün, olsun dede koşanlar. Qusarda yaşayan ləzgilərdin toyları səhərə qədər davam edir, amma ilk olaraq qonaqlar yeməklərini yiyirlər doyunca, ondan sonra rəqs üçün ayrılan meydanda rəqs edirlər. Sizlə gələn əvvəl.